Ermənistan Rusiyanı ittiham edir ki, təxminən dolayısıyla desək, siz əlinizi çəkdiniz və sanki Qarabağı bizdən aldınız, Azərbaycana verdiniz. Məqsəd nədir? Biz ki, artıq cavabımızı vermişik, rəsmi səviyyədə sözümüzü demişik, amma məqsəd nədən ibarətdir? Nədir daha doğrusu? Ermənilər Rusiya ilə Azərbaycanı toqquşdurmağa mı çalışırlar, yoxsa sülh sazişinə bu qədər yaxınlaşmışkən növbəti bir gərginliyi nəzərə alsaq ki, mövqelərimizin atəşə tutulması hadisəsi də hələ yaxın gələcəkdə baş verib, yaxın keçmişdə üzr istəyirəm baş verib. O baxımdan ermənilərin məqsədi nədən ibarətdir? Ortalığı suyu bulandırmaq onları nə dərəcədə əllərini gücləndirir sizcə? Sayın Sami, indi Ermənistanla Azərbaycanın münasibətləri üzərində Azərbaycan nə qədər də sülh sazişinin gözləntisi də olsa da Ermənistanda 3 istiqamətdə diskurslar başlanıb. Birinci istiqamət ondan ibarət ki, onlar Rusiyanı hədəf aldılar sırf 19-20 sentyabr əməliyyatlarından sonraki mərhələdə sanki Rusiya Qarabağı Azərbaycan tərəfinə təhvil verdi. Bu yanlış yanaşmadır. Ermənistanda da yanlış yanaşmadır. Rusiyada verilən adekvat cavablar da, Qarabağın verdiyi cavablar da mən düşünürəm ki, yanlış yanaşmadır. Çünki Azərbaycan Silahlı Qüvvələrinin şəhidlərimizin canı, qanı bahasına əldə etdiyimiz ərazilərimizin bütövlüyünü, suverenliyimizi təmin etməyimiz heç bir ölkədən asılı deyildi. Bu, bizim özümüzün siyasi hərbi iradəmizin sahədə özəksini tapmasıdır. Hesabları varsa Ermənistan Rusiya ilə bu hesabları görsün və görəcəklər. Birinci diskurs bunun üzərinədir ki, indi Ermənistan hesabları Rusiya ilə aparmaq istəyirlər. Hər bir halda biraz da bu nəyə hesablanıb bilirsiniz? İndi daxildə bir elektorat var. Ermənistan xalqını Rusiyanın nə qədər düşmən dövlət olduğu üzərinə xalqı buna hazırlayırlar da bu narrativlərlə sanki Rusiya Ermənistana arxasından qaçmış, çəkilmiş, satmış kimi bir abı hava yaradılır ki, mümkün ola biləcək o daxildəki marjinal qruplar ki, Qarabağ klanının yanındadırlar və yaxud o Baqrat Sarvazanın yanında bundan sonra da bu fəaliyyətlər icra olunacaq ki, bunların marjinal qruplarının sayını bu narrativlər üzərindən azaltmaq istəyirlər. Bu hesablar bitməyəcək, mən düşünürəm, Rusiya qərar verməyənə qədər, nə qədər indi Ermənistan həvəsləndirirlər, cəsarətləndirirlər. Bu Ermənistanın misalını biz öncə görmüşük tarixdə. Gürcüstan da bu yoldan keçdi, Moldova'da, indi Ukraynada 855 gündür işin içərisindən çıxa bilmir. Düşünürəm ki, bu Ermənistanın Rusiya ilə münasibətlərini biz sizə, sizinlə çox uzun müddət müzakirə edəcəyik. Bu Ermənistanın yanaşması istəyi bundan ibarətdir ki, Rusiyanın hərbi gücü Ermənistanla sıfırlansın, 102-ci baza çıxsın, Federal Sərhəd Xidməti oradan çıxsın, Ermənistan Katedintədən çıxmış olsun, Evraziyadan çıxandan sonra Avropa İttifaqı ilə müttəfiqlik sazişi imzalansın və Avro-Atlantik məkanı inteqrasiyası başlasın.